Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Laçın Şuşa yolundakı aksiya Ermənistanda təşvişə səbəb olub. Erməni kifləri dünən səhər saatlarından başlayaraq, mülki Azərbaycanlıların keçirdiyi aksiyaya siyasi don geyindirərək, onları çətin günlərin gözlədiyini yazır. Qeyd edək ki, rəsmi İravan da Qarabağda cərəyan edən hadisələri yaxından izləyir. Ermənistan Başnaziri Nikol Paşinyan artıq Təhlükəsizlik Şurasının toplantısını keçirib. Yeni Sabah Az Ermənistan mətbuatına istinadən xəbər verir ki, iclas növbədən kənar qaydada çağırılıb. Erməni mətbuatının azdığına görə iclasda Ermənistan Prezidenti Vahak Xaçaturyan, Parlamentin Spikeri Alen Semonyan, Başnazirin Aparatının rəhbəri Araik Harutunyan, Parlamentdəki Hakim İctimai Müqavilə Fraksiyasının rəhbəri Hay Koncaryan iştirak edib. Növbədən kənar iclasda regiondakı vəziyyət və Laçın yolundakı hadisələr ətrafında müzakirələr aparılıb. Pənah Hüseyn, sülh məramlılarla bağlı ciddi etiraz var və hakimiyyət bunu nəzərə almaq məcburiyyətindədir, yeni bir təhlükəsizlik məkanı formalaşır. Bu, Türkiyəni, Pakistanı, Azərbaycanı, eləcə də digər Türk dövlətlərini əhatə edən təhlükəsizlik məkanıdır, İran Azərbaycana qarşı Ermənistanın təcavüzünün iştirakçısıdır, Rusiya açıq aydın Ermənistan-Azərbaycan münasibətlərinin qaydaya salınmasını, Qarabağdakı süni gərginlik ocağının söndürülməsini istəmir. Bu məsələdə Rusiyanın əsas müttəfiqi qismində İran iştirak edir. Ermənistan rəhbərliyi isə İran və Rusiyanın bu yanaşmasına bəlkə də nəsə dəyişdi ümidi ilə dəstək verir. Qlobal miqyasda isə regionda Qərb-Rusiya qarşıdurması daha qabarıq formada özünü göstərir və aparıcı amilə çevrilir. Nəticədə regionda gərginlik durmadan artır. Aspolitika Info bu mövzunu sabiq baş nazir Pənah Hüseynlə müzakirə edib. Hazırda Ermənistan-Azərbaycan münasibətlərində eləcə də Qarabağda gərginlik səngimir. Ümumilikdə regionumuzdakı durumu necə qiymətləndirirsiniz? Ermənistanın ərazilərimizi işğal etməsi nəticəsində xalqların və dövlətlərin təhlükəsizliyi üçün ciddi təhdidlər mövcud idi. İndi bu təhdidlər azalsa da, yenə qalmaqda davam edir. Problemin hüquqi həlli, iki ölkə arasında münasibətlər qalıcı sülhlə yekunlaşmayana və bunun zəruri tərkib hissəsi kimi Rus sülh məramlıları Qarabağdan çıxmayana və həmin ərazilər Azərbaycan suverenliyinə keçməyənə qədər gərginlik, ocağı qalmaqda davam edəcək. Amma son zamanlar ciddi dəyişikliklər də baş verməkdədir. Nəzərə almaq lazımdır ki, region qlobal proseslərin, konkret olaraq Qərb-Rusiya rəqabətinin getdiyi məkandır və bunun da yansımaları özünü büruzə verir. Qlobal rəqabət çərçivəsində İranın Cənubi Qafqazda gedən proseslərə Ermənistan fonunda daxil olması da əlavə gərginlik mənbəyi yaradır. Həmçinin Rusiya ilə İran arasında müttəfiqlik münasibətləri bu prosesə öz təsirini göstərir. Bu baxımdan Cənubi Qafqaza Ukraynada baş verənlərin sıçraması mümkün sayılır. Aralıq dənizi hövzəsində Türkiyəyə qarşı Fransanın başında durduğu xarici təhdid var. Bu da bizim regionu istər-istəməz öz əhatəsinə alır. Bu mənada Azərbaycanın bu məsələlərdə mövqeyi, gedən proseslərin obyekti olmaqdansa subyekti olmağa səy göstərməkdir. Azərbaycanın bu istiqamətdə Türkiyə və digər qüvvələrlə birlikdə müəyyən potensialı var. Prinsip etibarilə Azərbaycanın bu istiqamətdə yürütdüyü siyasi kurs uğursuz sayıla bilməz. Hesab edirəm ki, ümumi problemlər olsa da, bu istiqamətdə Azərbaycanın dövlətinin tutduğu mövqe milli maraq və mənafilərimizə cavab verir. Noyabrda 44 günlük müharibənin başa çatmasından və üçtərəfli sazişin imzalanmasından 2 il keçdi. Hələ də sülh sazişinin imzalanmamasını və Rus sülh məramlıların 2 illik fəaliyyətini necə qiymətləndirmək olar? Prinsip etibarilə üçtərəfli bəyannamə müzakirələri açıqdır. Amma mən hesab edirəm ki, o dövr üçün bu sənəd münasibətlərdə yeni mərhələyə keçid idi. Lakin həmin üçtərəfli sazişin bəzi bəndləri yerinə yetirilmir. Mən konkret olaraq 4 və 9-cu bəndləri nəzərdə tuturam. Söhbət Ermənistan qüvvələrinin həmin ərazilərdən çıxarılması, qaçqınların oraya qaytarılması, kommunikasiyaların, Zəngəzur dəhlizinin açılmasından gedir. Bəyannamə bu müstəvidən çıxış edərək prosesin getməsi üçün müəyyən şərtlər yaradırdı. Amma indiki şəraitdə Ermənistan silahlı qüvvələrindən daha artıq dərəcədə Rusiya silahlı qüvvələrinin orada yerləşməsi, əbədi qalmaq istəməsi və həm də bu gərginlik ocağını konservasiya edərək saxlamaq niyyəti qeyri-müəyyənlik vəziyyətinin uzun müddət davam etməsini mümkünsüz edir. Bu mənada müəyyən açılmalar olmalıdır. O cümlədən Laçın yolu ətrafında son proseslər, eləcə də Azərbaycan-Ermənistan sərhədindəki məsələlər Rus əsgərlərin kitim çərçivəsində oralarda görünməsi ortadadır. Hər halda 5 illik mandatları var. Müddətin bitməsinə 6 ay qalmış tərəflərdən biri etiraz edərsə, sülh məramlıların çıxmaqdan başqa çarəsi qalmayacaq. Amma sülh məramlıların konkret fəaliyyəti onu sülh yaradıcı qüvvədən destruktiv qüvvəyə gərginlik yaradan tərəfə çevirir.
Əgər Rusiya tərəfindən bu istiqamətdə ciddi dəyişikliklər ən yaxın dövrdə baş verməsə, gərginlik davam edəcək. Yeri gəlmişkən üçtərəfli sazişdə Rus sülhməramlıların məsuliyyət zonası müddəası yoxdur. Sülhməramlılar sadəcə təhlükəsizlik məsələlərinə zəmanət verməlidirlər. Amma indi onlar ərazidə özünü iddialı qüvvə kimi aparır. Bu da ciddi problemdir. Azərbaycan cəmiyyətində ümumiyyətlə sülhməramlılarla bağlı ciddi etiraz var və hakimiyyət də bunu nəzərə almaq məcburiyyətindədir. Bəli, son dövrlər hakimiyyətin Rus sülhməramlılarla bağlı siyasətini görürük. Sülhməramlıların müddətinin bitməsi yaxınlaşdıqca daha ciddi gərginliklərin olacağı da istisna edilməməlidir. Mənim şəxsi qənaətim belədir ki, Rusiyanın proseslərə hərbi müdaxilə imkanlarını göz ardı etmədən qəti hərəkətlər lazım olanda bundan çəkinmək lazım deyil. Nəzərə almaq lazımdır ki, Rusiya ilə İran da bu məsələdə təkcə Azərbaycanla deyil, Türkiyə və digər qüvvələrlə üz-üzə dayanır. Yəni, ortaya təslimçilik kimi modellər atılmasına heç bir ehtiyac yoxdur. İran-Azərbaycan münasibətlərində də gərginlik müşahidə edirik. Sizcə bu gərginlik hansı həddə qədər davam edəcək, perspektiv necə görünür? Faktiki olaraq gərginlik mövcuddur. İran Ermənistanın tərəfindədir, hətta Azərbaycana qarşı Ermənistan təcavüzünün iştirakçısıdır. Bundan əlavə Tehranın Rusiya ilə əməkdaşlığı, eləcə də bölgənin Rusiya ilə bölüşdürülməsi istəyini görməyə bilmərik. Bunun da Azərbaycan və Türkiyəyə qarşı yönəldiyi göz önündədir. Yəni, İran hakimiyyətinin bu siyasəti Azərbaycanın təhlükəsizliyinə təhdiddir. Biz də bunu nəzərə almalıyıq. Bu baxımdan mən hesab edirəm ki, indiki vəziyyəti nəzərə almaqla Azərbaycanın hərbi doktrinası və təhlükəsizlik konsepsiyasında ciddi dəyişikliklər etməyə, daha dəqiq desək, yeni hərbi doktrina və təhlükəsizlik konsepsiyasını qəbul etməyə ciddi ehtiyac var. Şübhəsiz ki, Azərbaycan Türkiyəyə düşmən olan bir sıra güclərin hazırda İran adlanan coğrafiyada Türkiyənin dövlətçiliyi üçün təhdid olacaq marionet dövlətlər yaratması kimi məsələlərə də biganə qala bilməz. Bu istiqamətdə konkret fərqli situasiya yaranarsa, ciddi şəkildə müdaxilə edilməlidir. Yəni, bir tərəfdən İranın özünün Azərbaycana qarşı düşmən siyasət yeritməsi, bizə qarşı müharibə aparan Ermənistanı dəstəkləməsi, Azərbaycana qarşı imperialist siyasət aparan Rusiya ilə birlikdə hərəkət etməsi kimi davranışları. Digər tərəfdən İran daxilində baş verən proseslər müəyyən anda Türkiyə, Azərbaycan və digər qonşu dövlətlər üçün təhdid yarada bilər. O baxımdan belə situasiya yaranarsa, biz məsələyə seyirci qala bilmərik. Ümumən, mən bunu konkret olaraq İrana aid etmirəm. Dünyanın yenidən bölüşdürülməsi prosesi gedir, biz bölüşdürənlərdən olmalıyıq ki, bizi bölməsinlər. Qeyd etdiniz ki, dünyanın yenidən bölüşdürülməsi prosesi gedir. Azərbaycanın bu prosesdə yeri nədən ibarətdir? Ənənəvi olaraq bütövləşmək, birləşmək bizim milli şuurumuzda, ideologiyamızda və geopolitik baxışlarımızda yer alan stereotiplərdir. Əslində böyüməsə kiçiləcəyik. Buna Azərbaycanın böyüməsi məsələsi kimi baxmaq lazımdır. Bu prosesdə Azərbaycan dövlətinin həlledici rolu və məsuliyyəti meydana çıxır. Prinsip etibarı ilə bu prosesin Azərbaycanın xeyrinə qurtarmasını, mövqeylərinin möhkəmlənməsini istisna etmirəm. İkincisi, biz bu məsələnin obyekti deyil, subyekti olmalıyıq. Bu istiqamətdə addımlar varsa dərinləşdirilməlidir. Həm də burada söhbət təhlükəsizlik məkanlarından gedir. Son dövrlər Türk dövlətlərinin ümumi təhlükəsizlik məkanından danışılmağa başlayıb. Bunun da nüvəsini Azərbaycan və Türkiyə arasında bütün istiqamətlərdə inteqrasiya prosesləri təşkil edir. Bu da hazırda iki dövlət bir ordu şəklində ifadə olunur. Yeni bir təhlükəsizlik məkanı formalaşır. Bu, Türkiyəni, Pakistanı, Azərbaycanı, eləcə də digər Türk dövlətlərini əhatə edən təhlükəsizlik məkanıdır. Qlobal xarakterə gəldikdə Avroatlantik məkan mövcuddur. Son dövrlər Çin, Rusiya, İran ətrafında da müəyyən təhlükəsizlik məkanları yaranır. Mən Azərbaycanın Türkiyə ilə birlikdə olmasını Türkiyənin içərisində olduğu təhlükəsizlik məkanında görürəm. Türkiyə NATO ölkəsidir. Amma bir daha təkrar edirəm ki, Azərbaycan daxil olmaqla Türkiyənin müttəfiqləri müstəqil təhlükəsizlik faktoruna çevrilmək mərhələsini yaşayır. Mən bunu mümkün hesab edirəm. Hazırda baş verən hadisələri Rusiya sülhməramlıları ilə yanaşı separatçıların sonunun başlanğıcı adlandırıram. Çünki Rus sülhməramlılarının bölgəyə gəldiyi gündən bugünə qədərki fəaliyyətsizlikləri nəticəsində aksiyalar baş verdi. Bu sözləri Yeni Sabah Azı açıqlamasında ehtiyatda olan polkovnik Elxan Şıxəliyev deyib. Hərbi ekspert Şuşa-Xankəndi yolunda artıq bir gündən çoxdur ki, davam edən etiraz aksiyalarına münasibət bildirib. Üçtərəfli bəyanata əsasən, Laçın dəhlizinin humanitar məqsədlərlə istifadəsinə icazə verildiyi halda sülhməramlılar orada qeyri-qanuni hərəkətlərə yol verdilər. Xüsusən qeyri-qanuni birləşmələrin silahlandırılması və onların minalarla təchiz edilməsi. Səbrimizi daşıran sonuncu hadisə isə mineral ehtiyatlarımızın qanunsuz daşınması oldu.
Xüsusən də Ekologiya və Təbii Sərvətlər Nazirliyi əməkdaşlarının dəmirçi və qızılbulaq yataqlarına buraxılmaması artıq dövlətimizin, xalqımızın və ictimaiyyətimizin səbrini daşırmış oldu. Şxəliyevin fikrincə GHT nümayəndələrinin keçirdiyi tədbir nəticə itibarilə qarşı tərəfdən gələn mesajlardan asılı olacaq. Aksiyanın müddəti sülh məramlılar və separatçıların yanaşmasından asılı olacaq. Təbii ki, bu çox ciddi təsir mexanizmidir. Düşünmürəm ki, sülh məramlılar indiki tələblərimiz qarşısında fəaliyyətlərini olduğu kimi davam etdirsinlər. Əslində sülh məramlılar dediyimiz Rusiyanın hərbi kontingentidir. Onlara siyasi direktivləri Rusiya Cənubi Hərbi Dairəsi verir. Şxəliyev zənn edir ki, bölgədə ciddi dəyişikliklər baş verəcək. Xalqımız aksiyaya qoşulanları dəstəkləyir. Azərbaycanın strateji istəklərinə uyğun çox böyük dəyişikliklər yarana bilər. Proses buna görə başlayıb və bundan sonrakı mərhələdə baş verənlər qarşı tərəfin məsələyə adekvat reaksiyasından asılıdır. Digər hərbi ekspert, ehtiyatda olan Mayor Ədalət Verdiyev isə hesab edir ki, həyata keçirilən aksiyalarda ictimai fəalların tələbləri kifayət qədər aydındır. Ərazimizdə ekoloji terrora son qoyulsun, Andrey Volkov çıxıb baş verən proseslərlə bağlı sualları cavablandırsın. Niyəyə görə azərbaycanlı ekologlar və digər dövlət rəsmiləri ermənilərin yaşadığı ərazilərdə getdikdə, ermənilər yolu bağlaya bilib və əraziyə buraxmayıb? Yaxud niyə ruslar onların qarşısına silah və texnika çıxmayıb? Rəsmilərimizin Azərbaycan torpaqlarında fəaliyyətinə heç bir şərait yaratmayıblar. Həm söhbətimiz bildirib ki, həmin ərazilərə rahatlıqla hamı keçir. Necə ola bilir ki, azərbaycanlı və türklərdən başqa Azərbaycan ərazilərinə ruslar hamını buraxır? Bu suallar Valkovu gözləyir, o da buna görə gizlənir. İndi ola bilsin ki, malalamaq üçün müxtəlif konfigurasiyalı cavablar hazırlayırlar. Mənə elə gəlir ki, bu Valkovun azərbaycanlıların verdiyi suallara məntiqi cavab verənə qədər davam edəcək. Nəticə itibarilə bu müsbət bir addımdır. Bir daha həm erməni silahlılarına, həm də rus kontingentinin komandanlığına başa sala bildik ki, istədiyimiz müddətə qədər yolu bağlı saxlaya bilərik. Odur ki, birgə bəyanatın şərtlərini digər iki tərəf Azərbaycanın yerinə yetirdiyi kimi həyata keçirməlidir. O cümlədən bu Zəngəzur dəhlizi və erməni silahlıların çıxarılmasına aiddir. Azərbaycanlı ictimai fəalların QHT üzvlərinin Şuşa-Xankəndi yolunda davam edən etiraz aksiyası Ermənistan rəhbərliyini, Qarabağdakı separatçı qurumu və bölgədə müvəqqəti yerləşən Rusiya sülhməramlı kontingentini çətin duruma salıb. Onların azərbaycanlı fəallara qarşı güc tətbiq etməyə cəsarəti çatmır. Eyni zamanda da Moskvadan tapşırıq gəlməyincə Azərbaycan tərəfinin qanuni tələblərini yerinə yetirmək imkanları yoxdur. Belə görünür ki, hətta Azərbaycan və Rusiya ölkə başçılarının telefon danışığı da məsələnin həllinə gətirib çıxarmayıb. Aksiya isə mürəkkəb hava şəraitinə rəğmən davam edir və nəticədə həm ermənilər, həm də rus hərbi kontingenti pat vəziyyətindədir. Aspolitika info xəbər verir ki, artıq Ermənistanda və separatçı qurumda vəziyyətdən çıxış yolları axtarılır və bu zaman ciddi fikir ayrılıqları yaranır. Belə ki, separatçılardan fərqli olaraq, Ermənistan hakimiyyəti Azərbaycana qarşı hansısa radikal addımlar atmaq barədə çağırışlardan yayınırlar. Məsələn, Ermənistan parlamentinin hakim partiyadan olan üzvü Qaqiq Melkonyan deyib ki, Ermənistan Laçın dəhlizində yaranan situasiyaya müdaxilə edə bilməz və bu Ermənistanın işi deyil. Hakim partiyadan olan Ovik Ağazaryan isə Qarabağdakı separatçılara xitabən deyib. Qarabağ erməniləri Ermənistan hökumətindən nə istəyirlər? Biz nə edək? Azərbaycana müharibə elan edək. Bununla da Nikol Paşinyanın sözünü deyən hakim partiya təmsilçiləri bütün məsuliyyəti rus sülh məramlılarının üzərinə atır və Ermənistanın bu məsələyə qarşımasının əleyhinə olduqlarını göstərirlər. Rusiya hərbi kontingenti isə hələlik susur. Nə Azərbaycanın qanuni tələblərini yerinə yetirə, nə də aksiyaya müdaxilə edə bilir və bununla da gerçəkdən sülh məramlı missiyasını yerinə yetirəcək səlahiyyətə və peşəkar keyfiyyətlərə malik olmadığını bir daha ortaya qoyur.